Ötən il sentyabrın 27-sində başlayan vətən müharibəsi zamanı Murovdağ istiqamətində gedən döyüşlərdə itkin düşmüş müddətdən artıq həqiqi hərbi xidmətdə olan əsgər Verdiyev Eldəniz Rabiloğlunun nəşi tapılıb. Report xəbər verir ki, Kəlbəcər rayonunun Seyidlər kənd sakini 1999-cu il təvəllüdlü Verdiyevin nəşi Murovdağ ərazisində tapılıb. Onun ailəsi Göygöl rayonunda yaşadığından şəhid Göygöl rayon şəhidlər xiyabanında dəfn olunacaq. Qeyd edək ki, Verdiyev müharibənin ilk günündə itkin düşmüşdü. Allah rəhmət eləsin.